bu yazıp okuyup da arkadaşlar bu yazıp okuyan da bu kadar müşter olmur ah adamda. Abi yazıp okuyan istiyorsunuz ben gelense bir 50 nefer getirin bura yazıp okuyan ha sözün gün mənasında 50'si de ciblerindeki pulu çıxartsın göre 100 demirəm 500 manat düzəlsə biz deyək ki bu elm adamlarına hörmət var. Alimin nə qədərdi bəy? 100 manatdı yox 80 manatdı alimlik dərəcəsinə görə. Dərəcələrə görə dəyişir. 80 manatı 100 manatdı. 100 manat ya 80 manat. Hansı ki bir JEK müdürünün qapısında onun itinə pişiyinə baxan nə qədər maaş alır? Hələ JEK müdürlərini deyirəm. Mən heç aliqaxlara qeyb çıxmıram. O bina tikənlərə dövlət bilirsiniz də təzə bir təbəqə də əmələ gəlib. Bu MTK-ların yerləri, sahibləri, bunlar Bakını tikənlər deyilir. Bunlar da bir zümrə də axı. Bunlar da bir deyir az idi film biri, biri də buradan gəldi. Bunlar da buradan çıxıb. Özləri bir yandan cəmaata bir üç adama bir evi satırlar. Evi pis gündə ev düzəldirlər, satırlar. Sənədləri düz olmur filan. Öz yerində balalar da minib maşınlar, tank boyda maşınlar cəmaat tapdalaya tapdalaya